Sizə arıçı vidadinin 100% təbii və təmiz balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. 22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Həmişə olduğu kimi yenə də eksklüziv və mühüm məlumatları diqqətinizə çatdıracağıq. Vətən müharibəsindən təxminən bir il ötür, lakin hələ də həllini tapmamış, sual doğuran məsələlər var. Bunlardan biri Ermənistanla sərhədin müəyyənləşməsi, digər isə Xankəndinin taleyidir. İrəliyən dəqiqələrdə Xankəndi haqda sizə şok məlumatı təqdim edəcəyik. İndi isə birinci məlumata keçək. İddia edilir ki, Azərbaycanın sülh məramlı qüvvələrin müvəqqəti nəzarəti altında olan Xankəndi şəhərində Azərbaycan dilinin tədrisinə başlanılıb. Bildirilir ki, Azərbaycan Şünaslıq Mərkəzi yerli universitetin nəzdində fəaliyyət göstərəcək. İlk mərhələdə ondan artıq Xankəndi sakini Azərbaycan dilini pulsuz öyrənə biləcək. 6 ay davam edəcək kursların yaxın perspektivdə genişləndirilməsi nəzərdə tutulur. Azərbaycan dilinin sülh məramlıların nəzarəti altında olan digər şəhər və kəndlərdə təşkil olunması da müzakirə edilir. Bəzi məlumatlara görə bu addım bölgənin Azərbaycana dinç inteqrasiyasına hazırlıq çərçivəsində həyata keçirilir. Digər bir məlumatda isə ermənilərin Azərbaycana qarşı informasiya savaşında yer alması üçün bu yola əl atdıqları yönündədir. Hər halda ikinci versiya daha inandırıcıdır. İndiki halda ermənilərdən Azərbaycana qarşı hər hansı müsbət addım atılmasını gözləməyə belə dəyməz. Ermənistanın paytaxtı İrəvanda gecə klublarının birində İran vətəndaşları ilə ermənilər arasında dava baş verib. Məlumatda bildirilir ki, davaya səbəb gecə klubuna əylənmək üçün gəlmiş İran vətəndaşları olan azərbaycanlıların öz ana dillərində danışmaları, eyni zamanda Azərbaycan musiqisi sifariş vermələri olub. Onların sifarişləri rədd edilib. Bundan başqa ermənilər güneyli soydaşlarımızın Azərbaycan dilində danışmalarına qadağa qoymaq istəyib. Hətta onları təhqir də ediblər. Bu da mübahisəyə səbəb olub və nəticədə tərəflər arasında dava düşüb. İrəvan polisinin yaydığı məlumata görə davada iştirak etmiş 37 yaşlı Seyid Nurullahi, 24 yaşlı Areş Təvəkkülü, 25 yaşlı İmad Hüseyin Xan, 22 yaşlı Əmir Babazadə, 19 yaşlı Həsən Pəvin, 35 yaşlı Əhməd Əskəri və 39 yaşlı Haşim saxlanılıblar. Araşdırma zamanı məlum olub ki, güneyli soydaşlarımız gecə klubunun bütün mühafizəçiləri, habelə işçilərini onlara hörmətsizlik etdiklərinə görə döyüblər. Soydaşlarımız ifadələrində də bildiriblər ki, klubdakı ermənilər onların milliyyətinə, ana dilinə qarşı hörmətsizlik edib və bu davaya səbəb olub. Məlumatda deyilir ki, İran vətəndaşı olan güneylilərin xəsarət yetirdikləri ermənilərin ümumi sayı 14 nəfərdən çoxdur. Faktla bağlı cinayət işi başlanılsa da, saxlanılan güneylilər sərbəst buraxılıblar. Soydaşlarımızın Təbrizdə olduğu bildirilir. Gündəmdə olan bir digər məsələ isə Azərbaycan və Ermənistan arasında şəhər dəyişikliyinin edilməsidir. Məlumata görə Azərbaycan 2-3 şəhərini Ermənistana verəcək, əvəzində isə Ermənistandan 2-3 şəhər alacaq. Qısaca belə desək, Azərbaycan Xankəndini Ermənistana verir, əvəzində mehrini alır. Bu barədə danışan keçmiş tabor komandiri, ehtiyatda olan keşfiyyatçı polkovnik Azay Kərimov çox maraqlı fikirlər səsləndirib. O bunları deyib. Son günlər Azərbaycan cəmiyyətində qədim Zəngəzur torpağımızdan Naxçıvana və Türkiyə keçən yolun açılışına nail olmaq üçün güya həmin dəhlizin keçdiyi mehri ərazisinin Azərbaycanın Xankəndi şəhəri ilə dəyişdirilməsinin mümkünlüyü barədə fikirlər səslənir. Hətta bildiyimə görə erməni saytları da bu iddianı tirajlamağa başlayıb. Həm 1-ci Qarabağ savaşında məhz Xankəndi, Şuşa ətrafındakı polis və ordu əməliyyatlarının, döyüşlərin iştirakçı kimi, həm də sadəcə o torpaqlarda ömrünün xeyli hissəsini yaşamış və o yurdlardan məcburi köçkün olan Azərbaycanın bir vətəndaşı kimi belə mülahizələrə qəti şəkildə etiraz edirəm. Bunlar ilk növbədə haqsız, ədalətsiz, həm də tamamilə məntiqsiz fikirlərdir. Əvvəla heç kəs xalqla hesablaşmadan, müvafiq referendum, digər qanuni prosedurlar həyata keçirmədən vətənin hansısa torpağını qonşu, özü də düşmən, işğalçı ölkənin torpağı ilə dəyişə bilməz. İkincisi, unutmaq olmaz ki, Ali Baş Komandanın da dəfələrlə təkrar etdiyi kimi, Zəngəzur da, Məğri də, digər Qərbi Azərbaycan əraziləri kimi bizim tarixi
dədə-baba torpaqlarımızdır. Mən də bir sıra döyüşçü dost və zabit həmkarlarımın o fikrini dəstəkləyirəm ki, biz Azərbaycan xalqı dövləti olaraq qəsibkar Ermənistanla sərhədlərimizin demarkasiya və delimitasiyasının Sovet dövrünün xəritələri ilə deyil, 1918-1920-ci illərdəki 114 min kvadrat kilometrlik ərazisi olan müstəqil dövlətimizin Azərbaycan Xalq Cumhuriyyətinin xəritələri üzrə aparmalıyıq. O halda artıq Zəngəzur dəhlizinə filana ehtiyac qalmayacaq. Çünki həmin ərazi Sovet Rusiyasının qanunsuz olaraq əlimizdən alaraq Ermənistana bağışladığı digər torpaqlarımız kimi Azərbaycan Respublikasının ərazisinə qatılacaq. Üçüncüsü, Xankəndini dəyişəcəyimiz halda gərək Şuşa rayonunun Xankəndinə yaxın Malıbəyli, Quşçular və s. kəndlərini, eləcə də Xankəndidən Ermənistana gedən yolun üzərindəki digər yaşayış məntəqələrimizi, həmçinin Laçın dəhlizi deyilən ərazini, yəni Laçın şəhəri və ətraf kəndləri də ermənilərə bağışlayaq. Özünüz düşünün, bu mümkündürmü? Azərbaycan xalqı həmin torpaqların sakinləri buna razı olarmı? Və dördüncüsü, qanuni və tarixi Azərbaycan torpaqlarının hər qarışı bizim üçün əzizdir, gözəldir. Amma bir reallıq var. Gözəl mənzərəli Xankəndi və Şuşa-Laçın yolu hara, qupquru çılpaq dağlı Mehri ərazisi hara. Şuşanın mənzərəsi gözəl olsa da, havası, suyu saf olsa da, dəniz səviyyəsindən 1700 metrə yaxın hündürlükdə yerləşdiyi üçün hər insan, xüsusən meteohəssas insanlar orada yaşaya bilməz. Amma Xankəndinin, eləcə də yaxınlıqdakı Malıbəyli, Quşçular kəndlərinin iqlimi, dağ və düzən iqlimi arasında dəyişdiyindən yaşayış üçün çox rahatdır. Niyə Azərbaycan xalqı o rahat, gözəl yurdlarda yaşamayaq? Bütün deyilənləri təhlil edəndən sonra belə nəticəyə gəlirsən ki, Xankəndi ilə Mehrini dəyişmək, saray ilə tövləni dəyişmək kimidir. Odur ki, bunu heç kəs, heç ağlının ucundan da keçirməsin deyə keşfiyyatçı polkovnik vurğulayıb. Dəyərli izləyicilər, bəs siz necə düşünürsünüz? Xankəndi ilə Mehrini dəyişmək olarmı? Sizcə bu Azərbaycana hansı üstünlüklər və ya zərərlər verə bilər? Fikirlərinizi videonun şərh bölümündə yazın. Videolarımızı izləmək üçün kanalımıza abunə ola bilərsiniz. Yaşasın bütöv Azərbaycan və bu ölkədə qardaş kimi yaşayan xalqlar. Qarabağ Azərbaycandır. Sağlıqla qalın.